Bərdə şəhəri Babək küçəsi 2 ünvanda yaşayan sakinlər də şikayətçilər sırasındadır. Onlar 5 mərtəbəli evin 5-dən çox problemindən Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyevə danışıblar. Bax, bax, buradan axıdılır, buradan axıdılır, bax, bu bina enirdə axıdılır. Bərdə şəhəri Babək küçəsi 2 ünvandakı evin zirzəmisindəndir bu görüntülər. Binanın sakini Vüsal Qasımov deyir ki, artıq bir ilə yaxındır ki, borunun partlaması səbəbindən zirzəmiyə dolan su binada nəmişlik yaradıb. Nəmişlik səbəbindən zirzəmdə müxtəlif həşəratlar peyda olub, yaş divarlar isə artıq tökülməyə başlayıb. Amma problemə çarə tapan yoxdur. Ətrafa atılan zibil isə lap ürək bulandırır. Zirzəmiyə dolan su bir yana, sakinlər ümumiyyətlə binanın artıq qəzalı vəziyyəti düşdüyündən gilə edirlər. Qoruyucu tədbirlərin görülməməsi səbəbindən yağan yağış suları mənzillərə axır və bu da saysız hesabsız problemlər yaradır. Divarların nəmişlik basır və sakinlər gələcəkdə hansı fəsadlarla üz-üzə qalacağından ehtiyat edirlər. 90-cı ildən bu binada yaşayırıq. Evimiz bərbat gündədir. Mətbəx uçub dağılıb gedir. Səbəb nədir bunun? Yağış suyudur. Noyu bağlayırlar, noyu da boşlayıb dağılıb gedir. Yoxdur. Bax, elə nə gündədir? O bir evlərdə 10 kimi, bax. Nə qədər sıvırıq, xeyir yoxdur. Bax, qardaş. Bax. Hər yer çıxıb dağılıb gedir. Qarabağ büromuzun müxbiri Novruz Vəliyev binada çəkiliş apararkən onu görən sakinlərin hamısı dilə gəlib üzləşdiyi problemlərdən ətraflı danışdılar və şikayətlərinin aidiyyəti qurumlara çatdırılmasını istədilər. Binalarımızın bloklarının qapıları yoxdur, şüşələrimiz yoxdur. Binanın arxasında yağış yağan suyun hamısı quxnalarımıza vurur, evlərimiza vurur, durbalar yoxdur. Bax, o zibil orada qalır, onu götürən yoxdur. Bu su burdadır, binalarımız pis vəziyyətdədir. Axan suyun hamısı vurur, quxnamız göm-göy göyərib uçur. Binanı gəlirlər, durba bağlanır, atır yoxdur. Heylə şeylərdən ötürü, ən çox bax, bir deyə, binanın qabağını görürsünüz, badvalı görürsünüz, badvallar nə gündədir. Sakinlər deyir ki, binada təmir bərpa işləri aparılmır, həyət təmizlənmir, quruyan ağaclar kəsilmir, budanmalı olanlar isə vaxtında budanmırlar. Ən əsası, kanalizasiya borularının yararsız vəziyyətə düşməyi səbəbindən evlərə su dolur və nəmişlik yaranır. 60 ailənin yaşadığı bina sakinləri həmçinin bildirir ki, burada qoyulan zibil qutularının sayı azdır və bu səbəbdən də zibil lazım olan yerlərə yox, ətrafa səpələnir. Kanalizasiya boruları aşıb daşır. Bax, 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 gördüyünüz, bax, bu təmizləyən yoxdur. Binanın o biri tıbaşı, bax, bu bina, bax, qızılıb, tökülür, uşaqların üstünə tökülür, başımıza tökülür. Qorxuludur, çox dəhşət saçır. Hal-hazırda, bax, birinci, ikinci blokda 10 evin mətbəxtinə su axır. Dünən də sırağa gündə yağış yağıb, hələ də nəzərə asarsıq qarşıdan da yağışlı payız ayları gəlir. Vəziyyətimiz çox acınacaqlı olacaq. Baş kəsəkdir, uşaq oynaya bilmir, uşaq həyətə çıxa bilmir. Binanın qapıları, podyezlərin qapıları yoxdur. İt, pişik, nə var hamısı qalır 5-ci mərtəbəyə. Badval o avırda, binanın arxası meşədir, təmizlənmir. Orada bir ağac var, aşır. Xalqın körpə uşaqlar da oynayırlar. O ağacın budağı gedib ayrı bir ağaca dirənibdir. O saxlayır onu. Sabah uzaq olsun, açsa bu körpə uşaqlar kimin sabalası xəsarət alacaq. Nə pəncərəsi var, nə qapısı var, külək əsəndə bütün evin içindəki nə var hamısını qaldırır yuxarı. Qarşısında bir ağac var, çox təhlükəli bir ağac. O aşacaq ağac. Neçə nəfər uşağı Allah göstərməsin, Allah göstərməsin, məhv eləyəcək. 1990-cı ildən istifadəyə verilən bu 5 mərtəbəli binanın saysız hesabsız problemlərini Bərdə rayon mənzil təmir istismar sahəsindən soruşduq. Qurumun rəisi Rauf Qafarov suallarımıza ətraflı cavab verdi. Bərdə şəhərində yerləşən Babək küçəsində 2 nömrəli 5 mərtəbəli sosial yaşayış binasından bağlı deyə bilərəm ki, orada gün aşırı zibillər götürülür, binanın ətrafı həftədə 2-3 dəfə təmizlənilir. Binanın badvanında sızmalar var, sızmalarla məlumatımız olmuyor ki, yerində baxış keçirək, su darəsindən birlikdə gedib baxış keçirək, əgər elə bir hallar varsa aradan qaldırarıq. Halbuki binanın arxasında böyük ağaclar var. Onu da bizim kəsməyə icazamız yoxdur. Ekologiya Nazirliyi müraciət eləmişik. Yaxın günlərdə baxış keçilib, orada müəyyən ağaçların yerlərin dəyişilməsi, lazım olsa kəsilməsini təmin edəcəkdir. Ondan sonra da biz o binada axan su, hansı su novları vardı, onu dəyişmək mümkün deyil, oraya maşın gedə bilmir. Həmən ağaçlar oradan götürüləndən sonra həmən su durbalarında bərpa edəcəyik. Binanın zirzəmisində çəkilişdə olur, orada
Bəli. Məşət tullantıları düzdür, haqlı deyirsiniz. Orada məşət tullantıları, o məşət tullantıları heç kim qıraqdan gətirmir, orada tullanmır. Həmin orada yaşayan sakinlər o məşət tullantıları orada tulluyor. Dəfələrlə təmizləyirik, deyirik. Bugünkü günə qədər də deməyimizə baxmayın, yenə oratırlar. Amma halbuki idarə təsərrüfatçılıqlı olduğuna görə onlar vətəndaşlar pul ödəməlidir, zibil pulunu ödəməlidir. Bugünkü günə qədər orada 64 dənə mənzil var, bir nəfər olsun, 1 manat son illərdə pul ödəmirlər. Bəli, 1 manat orada sorsa bilərdiniz ki, axırıncı dəfə ödənişin çeklərini göstərsinlər. Bir adam pul, 1 manatda pul vəsait ödəmir. Ona baxmayaraq, biz gündəlik işimizi orada aparırıq. Binaların girişində qapıların olmaması, pəncərələrin olması. Gələnin simetasını əlavə eləmişik ki, həmən binanın təmiri üçün ayrılan vəsaitdə binalara qapı və pəncərə, padizələr, qapı və pəncərə qoyulacaqdır. Düzdür, müraciətimiz əsasında Bərdə rayon mənzil təmir istismar sahəsinin rəisi Rauf Qafarov Babək küçəsi 2 ünvanında yerləşən binanın saysız-hesabsız problemləri ilə bağlı suallarımıza ətraflı cavab verdi. İndi isə sakinlərə qaldı verilən vədlərin əməldə təsdiqi tapacağı günü gözləməyəm. Ümid edək ki, həmin gün uzaqda deyil.